Şəkinin Kişkəndi yaxınlığında meşə ərazisində yanğın hadisəsi baş verib. Yanğın mürəkkəb relyefli dağlıq ərazidə baş verdiyindən texnikanın əraziyə cəlb edilməsində çətinliklər yaranıb. Yanğının söndürülməsində əsasən əl əməyindən istifadə olunur. Hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli qurumlarının 100-ə qədər əməkdaşı və Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin nümayəndələri yanğının söndürülməsində iştirak edir. Yanğın söndürmə işlərini sürətləndirmək və daha geniş əraziyə yayılması qarşısını almaq məqsədilə ərazinin mürəkkəb relyef xüsusiyyətləri nəzərə alınaraq yanğınla mübarizə tədbirlərinə Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Qoşunları, Şimal Qərb Regional Mərkəzinin müvafiq qüvvələri və aviasiya dəstəsinin 2 ədəd helikopteri cəlb olunub. Hazırda yanğın söndürmə işləri davam etdirilir.